Tibbi Ərazi Bölmələrini İdarə Etmə Birliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Elnur Hidayətoğluna ağır itki üz verib. Elnur Hidayətoğlunun anası vəfat edib. Bu barədə məlumat sosial mediada yayılıb. Allah rəhmət eləsin. Sumqayıtda 12 yaşlı qız 8-ci mərtəbədən yıxılıb. Hadisə şəhərin 10-cu mikrorayonunda qeydə alınıb. 2012-ci il təvəllüdlü kiçik xanım Burcəliyeva ehtiyatsızlıq nəticəsində yaşadığı 9 mərtəbəli binanın 8-ci mərtəbəsindən yıxılıb. Yaralı Sumqayıt Tibb Mərkəzinin təcili tibbi yardım xəstəxanasına hospitalizasiya olunub. Mərkəzdən bildirilib ki, ağır müştərək travma və baş beyin əzilməsi diaqnozları ilə təyin edilən az yaşlı reanimasiya şöbəsinə yerləşdirilib. Vəziyyəti ağır olduğundan ailə üzvlərinin yazılı iltizamnaməsi ilə Bakıdakı özəl tibb müəssisələrindən birinə təxliyə olunub. Hadisənin səbəbi araşdırılır.